RİA Novosti xəbər verir ki, fondun təmizliyə və abad infrastruktura görə təsis etdiyi Mavi Bayraq mükafatına layiq görülən 3797 çimərliyin 100-dən çoxu fasiləsiz 10 ildən çoxdur ən təmiz statusunu saxlayır. Həmçinin 7 sahil ərazisi bu il Mavi Bayrağa ilk dəfə layiq görülüb. Bundan əlavə 566 sahil ərazisi Mavi Bayraqla təltif edilən İspaniya bu göstəriciyə görə ölkələrin reytinginə dalbadal 32 dəfədir başçılıq edir. Sonrakı yerlərdə 515 çimərli ilə Yunanistan, 463 çimərli ilə Türkiyə, 389 çimərli ilə Fransa, 385 çimərli ilə İtaliya qərarlaşıb. Bu il dünyada 4559 mavi bayraq mükafatı verilib ki, bu da əvvəlki ilə nisbətən 138 ədəd çoxdur. Bunlardan 3797 mükafata sahillər, 695-nə marinalar, 67-sinə turist gəmiləri layiq görülüb.